Təşəkkürlər, sabahınız da xeyir olsun, əziz tamaşaçılar, xoş gördük hər birinizi. Hər vaxtınız xeyir olsun. Cümə axşamı sabahında sizinlə görüşürük. Demək, əhvalınız yaxşı olmalıdır, keyfiniz yaxşı olmalıdır. Tək ki, əhvalınız yaxşı olsun. Payız fəslini demək olar ki, yəni hələ ki tam ortasındayıq və havalar nisbətən biraz düzəldisə, amma keyfinizə bunu qətiyyən heç bir zərər dəyməyəcək və mən də böyük məmnuniyyətlə bugünkü verilişimizi açıq elan edirəm və açıq elan edirəm, söz olsun, mən məmnuniyyətlə bugünkü qonaqlarımızı sizə təqdim etmək istərdim. Əziz tamaşaçılar, bugün bilirsiniz ki, çox deyərdim, özəl bir mövzuya toxunduq. Bu mövzu uşaqlarımızdır, yəni uşaqlar da bilirsiniz, bizim gələcəyimizdir və balaca balalarımızın, gözəl balalarımızın zeyni inkişafı, onların deyərdim, inkişafı üçün biz nələr edirik və bir valideyn olaraq nələr etdik, nələr edəcəyik. Bununla əlaqəli də hətta ekspertlə dəvət etdik, amma deyərdim, ekspertlər qədər də hər bir valideyn öz uşağının ekspertidir. Bax elə bax, ona görə də biz evladı olan deyərdim valideynləri və deyərdim ki, şov biznes aləminə və ümumiyyətlə teleradio məkana yaxın olan insanları bura dəvət etdik. Böyük məmnuniyyətlə mən öncə əlbəttə ki, xəbərlər xidmətinin əməkdaşı, çox sevdiyim, illərlə xəbər deyərdim aləmində, ATV kanalında külüng vuran Lalə Azərtaşı salamlı. Lalə, xoş gəlmişsiniz, sabahın xeyir olsun. Buyur, salamlı tamaşaçılarımızı. Təşəkkürlər Yusif. Əlbəttə əvvəlcə tamaşaçılarımızı salamlayıram. Sabahınız xeyir olsun. Günə necə başlasan elə keçər deyərlər. Mən bunun üçün sənə təşəkkür edirəm. Ağır bir missiya var çiynində. Hər gün səhəri sənlə açırıq ki, günümüz daha xoş keçsin. Təşəkkürəm. Salamlayıram hər kəsi və xoş gün arzulayıram. Və Lalə, bura əlbəttə ki, ciyər parəsi, iki dənə gözəl balası var. Onlardan biri ilə gidib balaca ilə gəldi. Solmazlı, solmaz, xoş gəlmişsən. Sabahın xeyir olsun. Təşəkkür edirəm. Ay, təşəkkür edirəm. Ay, Allah, ay, Allah. Maması kimi dilli dilavər deyil bu. Neçə yaşı var? Didət, neçə yaşın var sənin? 8. Ay, 8 yaşı var mənim gözəl qızım. Neçə sinifdə oxuyursan sən? 3. 3-cü sinifdə. Qiymətlər hamısı? Yaxşı. Hamısı. Mama sənə kömək eləyir dərsləri eləməkdə? Yox. Eləmir ki, ay, yaxşı, mən soruşacağım bunu anadan, yaxşı. Və əlbət ki, qonaqlarımız birinin ardınca gəlməkdir və böyük məmnuniyyətlə, əlbət ki, bugün biz evladlar varsa, o evladların təhsili, təlimi və onların zehni inkişafı ilə əlaqəli biz bura iki böyük pedagogu, doğrudan da böyük sözünü söyləməyə haqqım var. Deyərdim ki, bizim sevimli pedagoglarımızdan biri Ülkər xanım Süleymanova burada. Ülkər xanım, xoş gəlmiş, sabahınız xeyir olsun. Buyurun, salamlı tamaşaçılarımızı. Sabahınız xeyir olsun Yusif müəllim. Çox sağ olun bu gözəl günə görə. Hər kəsi salamlayıram, təşəkkür edirəm. Və ümid edirəm ki, sizin dəyərli məsləhətləriniz, fikirləriniz bizim tamaşaçılarımız üçün eynidir, hər biriniz üçün çox faydalı olacaq. Çox sağ olun. Şübhəsiz və əziz tamaşaçılar və daha bir deyərdim, böyük pedagog sözünü böyük hərfi ilə, böyük söz, yəni altını cızaraq söyləyirəm. Əməkdar müəllim Nəzakət xanım Əliyevə burada. Nəzakət xanım, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Mən də bugün bizi seyir edən tamaşaçıları salamlayıram. Günləri uğurlu olsun. Sizə də dərin təşəkkürümü bildirirəm. Borcumuzdur. Çox sağ olun. Borcumuzdur. Və müğənnilərimiz də var. Yəni ondan sonra varsa mütləq orada mahnı da olmalıdır. Söhbətlər olan yerdə mahnı da olmalıdır. Nahaq yerə burada böyük bir, qoskoca bir ansambl burada əyləşmədi. Mən məmnuniyyətlə deyərdim, Xalq Ulduzu layihəsində böyük bir simaya çevrilən Eldəniz Məmmədovu studiyamıza dəvət etmək istəyirəm. O da tək gəlmədi, evladları ilə bərabər gəldi bura. Eldəniz, xoş gəlmişsən, səfa gətirmişsən. Allah, Allah, xoş gördük, xoş gördük. Ay Allah, bu sənin oğlun, ay mənim gözəl balam, ox, ox, xoş gəlmə, gəlin əyləşin burada. Harada ürəyiniz istəyir, buyurun əyləşin. Eldəniz, gəlin əyləşin burada lütfən. Harada oturun. Eldəniz, lütfən salamlı tamaşaçılarımızı. Sabahınız xeyir olsun. Mən də salamlayıram tamaşaçılarımızı. Hamınıza gözəl günlər arz edirəm. Əziz qonaqlarımızı salamlayıram. Yusuf müəllim, sizi salamlayıram. Sizi sənə salamlayıram Eldən. Xoş gəlmişsən. Evlatlarımla deyəndə bir nəfərlə gəlmişsən. Birinə gətirdin, ay Allah. Amma oğlun tamam başqadır, janr tamam fərqlidir. Biz söhbət edəcəyik onunla bu barədə. Söhbətli olacaq. Xoş gəlmişsən. Gəlin mikrofonu verək bizim oğul balamıza salamlasın, Kamran balamız. Bəli, salam, hər kəsi salamlayıram. Ata dir möhkəm danış. Xoş gəlmişsən Kamran. Heç böyük səhnələrdə, heç okean otayında oxuyanda bu cür sıxılmadın. Bəli, və bizim daha bir nəğməli qonağımız var. Onu da biz sevə-sevə Xalq Ulduzu layihəsindən gördük, sevdik, səsi, tərzi, xanımlığı ilə seçilən Gülay buradadır. Gəlin Gülayı dəvət edək, öz mahnısı ilə beləcə ondan sonra start verir. Müzik
Xoş gəlmisən, səfa gətirmisən. Xeyr olsun, salam verirəm sizləri, dəyərli tamaşaçılarımızı, dəyərli qonaqlarımızı. Təşəkkür edirəm dəvətin üçün, şad oldum. Və musiqimiz yeni mahnılarımızdandır, Faiq Sücəddinov. Allah. Bizim dəyərli bəstəkarımız. Buradan böyük salamımızı yetiririk Faiq Sücəddinova. Çox sağ olun. Əgər mən gözlərimi yumsaydım, mən deyərdim ki, Müazzəz Ərsoy adı bizim milli musiqimizə ifa edir. Təşəkkür edirəm. Yəni o qədər mükəmməl idi. Yəni. Çox sağ olun, minnətdarım. Təşəkkür edirəm. Bax, o da əyləşir. Bax, öz sənət yoldaşının yanında. Xoş gəlmiş uşaqlar. Mən artıq uşaqlar demək. Bəli, xoş gəlmiş, səfa gətirmişsiniz. Əziz tamaşaçılar, Gülay da burada və bütün qonaqlarımızı artıq aldıqsa, böyük məmnuniyyətlə bugünkü verilişi artıq açıq elan edirəm. Birinci dəqiqədən sonra əlbəttə ki, sizin nəzərinizə sponsorları çatdıracağam. Amma bugünkü söhbətimiz əziz qonaqlarımız, uşaqların zehni inkişafı. Nəyə görə biz burada iki dənə gülbala bura gəlmədi və elə bax, elə hər bir ərbə pedaqoqları da varsa, amma mən bayaq söyləyim ki, hər bir valide özü öz evladının pedaqoqudur. Onların zehni inkişafına nə qədər əmək sərf edirik, onlara nə qədər dəyər veririk, bütün bunlar haqqında biz irəliləyən dəqiqələrdə söhbət açacaq əziz əziz tamaşaçılar və ümumiyyətlə gəlin belə eləyək də, elə başlayaq elə Ülkər xanım sizdən. Neçə yaşından uşaqların zehni inkişafını, yəni təkan vermək lazımdır, yəni burada başlamaqla start vermək lazımdır ki, uşaq ardasa inkişaf etsin və faydalı bir evlad kimi böyüsün. Neçə yaşından deyəndə ki, əgər mental arifmetika nəzərdə tutursunuzsa, mental arifmetika ümumilikdə 4 yaşından 12 yaş arasında mənim sahəmdir. Bəli. Yəni
Belə uşaq valla anadan olandan elə gəlir uşağın bir tərəfdən qulağına, yəni ki, oxuyasan, deyəsən, uşaq qundaqdan elə inkişaf eləməlidir. Yəni bu Makarenka demişkən, əgər 6 ay gec gəlsə deməli gecikmisən artıq, eləmi? Bəli. Bu bu cürədir. Bəli, bəli. Bəs bu barədə Nəzakət xanım nə söyləyəcək? Nəzakət xanım bir əməkdar müəllim kimi. Təşəkkür edirəm. Buyurun. Mən də deyərdim 3 yaşından uşaqlarla, 3 yaşdan yuxarı uşaqlarla məşğul olmaq, çünki onların idrakının inkişafı dövrü olur. Lakin onlarda qeyri-ixtiyari təfəkkür inkişaf edir. Yəni, nə eləyirlərsə onu qeyri-ixtiyari edirlər. Tam özlərini tutmurlar. Alimlərin dediyinə görə, insan beyninin 3% ilə 5% arasında insan təfəkkürü inkişaf eləyibdir. Onu da dinçliyə qoyanda insan beyni işləmir. Ona görə həmişə onu işlətmək lazımdır. Tamam, yəni, uşaq yaşlarından artıq bunu inkişaf bəli, etmək, inkişaf etmək lazımdır. Hardasa valideyn bunu etməlidir. Lalə Azar bəli, nə qədər bizim balaca gözəl solmaz balamızın, yəni o inkişafını, Lalə işdən əgər başını açılır səhər, işdən başına vaxtın əgər olursa. Mən deyim ki, amma səndə burada, bir deyil, iki dənə evlad var amma. İkidir, bəli, böyük bəli. Qızım dərsdə olduğu üçün təbii ki, dərsi buraxmaq olmaz heç bir halda. Ona görə məktəbdədir. Solmaz, ümumiyyətlə uşaqların ikisi də mən müəlliməmizlə razıyam 3 yaşından. Nəyə görə? Çünki artıq 3 yaş tamam olan kimi uşaq bağçasına göndərdik uşaqları. Və mən hər zaman deyirəm, uşağın inkişafı üçün yalnız nə uşağa yüklənmək olmaz, nə valideynə, nə müəllimə. Burada zəncir kimi işləməliyik. Şəxsən mən öz adıma deyirəm, müəllimlərlə mütəmadi olaraq əlaqədəyəm, mütəmadi olaraq, bəlkə də gündəlik. Yəni, biz üçümüz bir arada işləyirik. Amma bəzən, açıq etiraf edirik, biz valideynlər müəllim eləməlidir də, məktəbə gedir, hər şeyi atırıq müəllimlərin boynuna. Yəni, belə deyək, əksər valideynlər bunu belə... Bəlkə əksər his düşürsə, amma valideynlə uşaq, yəni üçlü təşkil eləməlidir. Bu üçlü bir yerdə uşağın zehnini... Məsələn, mən şansım harda gətirdi? Uşağı ilk, yenə deyirəm, 3 yaşdan və başlamalıyıq seçdiyimiz bağçaya önəm verərək. Bir dövlət bağçası var, 183 nömrəli. Mən buradan Sədaqət xanımı salamlayıram. Onun rəhbəridir. Mən uşaqların ikisini də ora göndərdim. Dövlət bağçasıdır. Və əsas müəllimə orada, dediyim kimi, İradə müəlliməmiz var. Bugün Yusif, artıq Yusif müəllim 3-cü sinifdə oxuyur. Biz 3 ildə o bağçadan ayrılmışıq. Buna baxmayaraq, ötən gün məni bağçaya dəvət elədilər. Allah. Mən də belə maraqla getmişəm, görən nə olub. Deyirlər ki, bəs biz uşaqlarımızı, istedadlı uşaqlarımızı buraxmaq istəmirik. Moskvada bir teatr təşkil eləyəcəyik, səhnəcəyik. Solmazı ora dəvət edir. Təbii ki, mən dedim sevə-sevə. Çox gözlə. Yəni orada bəli, bax, var. Müəllimədə çox pay var ki, uşağın o ana görmədiyi və yaxud uşağın özünü hiss eləmədi, o tərəfini bəli, aşkarlamaq və cəmiyyətə təqdim eləmək, sabah da uşağı seçilən uşaqlardan biri eləmək. Demək, solmaz bağçada, yəni haradasa biraz seçilən uşaq olub ki, valim, bağça tərbiyəçilərinin yəni fikrində, xatirəsində qalıbdır ki, bu uşaq son dərəcə fəaldır və haradasa... Mən səhvimi düzəldir ki, deyinə ingilis dilində. İngilis dilində və rus dilində tədbirlər olanda, səhnəciklər olanda solmaz orada baş rollardan birini həmişə. Nə gözəl, biz bu söhbəti davam edəcəyik, əziz tamaşaçılar. Bir daha xoş gördük sizi, əziz tamaşaçılar. Ondan sonra veriş davam edir. Bugün studiyamız top dolu, qonaqlarımız boldur və bu qonaqlarımız da əlbəttə ki, boş yerə burada oturmadılar. Onlar da əlbəttə ki, uşaqların zeyni inkişafı, onların tərbiyəsi və onların ərsəyə gəlməsində əmək sərf edən hər birisi bir şəxsiyyətdirlər və bu yüzdən mən növbəti sualımı elə, gəlin elə bir növbəti sualı elə bizim sevimli müğənnilərimizə verək. Məsəl üçün götürək bizim sevimli müğənnimiz, yəni tədbirlərimizi, məclislərimizin yaraşıq olan Eldənizə. Eldəniz, iki dənə evlad atasısan. Onların, deyərdim, bir evlad kimi formalaşması, 3 uşaqdır, 2-dir. Amma mən 3, amma mən 2 bilirdim, fikir ver. Yəni onların bir yerdim uşaq kimi formalaşmasında, zeyninin inkişafında, yəni bir ata kimi nə qədər əmək sərf edirsən, yoxsa hər bir kəs həyat, hər bir şey həyat yoldaşının üstünə atmışsan, bizim kişilər adətən belə edirlər də. Müəllimlərimiz, müəllimələr də bunu təsdiq eləyirlər. Amma açıq etiraf elə. Açıq və etiraf edim ki, yəni mən tərbiyə verəndə evlada deyirəm, mən sənə bunu məsləhət edirəm. Bax, bu belə olmalıdır. Əgər ürəyin istəyirsə belə olsun, özün amma necə istəyirsən elə. Məsəl üçün oxu. Kamran oxu. Oxu. Özünə bax elə bil ki, bu böyründəyim yalan deyil. Bizdə yalan yoxdur. Bəli. Ki oxu. Bax, sən nə lazımdır? Kurslara getməyində hamısını ödəyirik. Bəli.
ürəyin istəyər oxu. İstəyirsənsə, məsələn, böyüyəndə nəsə bir yararlı bir insan olasan, savadlı bir insan olasansa oxu. Amma istəmirsənsə özün bilərsən. Özün sonra o qədər peşman olacaqsan ki. Bax bu kimi deyirəm mən. Belə tərbiyə verirəm. Yəni özü də maşallah da indi uşaq deyil ki, 16 yaşı var. Özü də düşünməlidir ki, yəni mənə belə şərait yaradırlarsa, mən nə deyirəm eləyirlərsə, mən də oxuyub bir savadlı bir insan ola bilərəm, əgər oxusam təbii ki. Yəni hər şeyi anaların üstünə atmayaq da. Amma ana düz deyirsiniz, ana çox çalışır, çox çalışır. Elə bütün günü bax o dərs oxuyur, bu da ana da bunun böyründə olur. Lale nəsə deyir. Əgər danışırıqsa da, o deməsəm mümkün deyil. Anaların əllərindən öpürəm. Bir nənə babalar. Əlbət ki. Ən çox əziyyət onlar. Mən öz anamın da. Nənələr. Solmaz xanımın mı? Elə Solmaz. Solmaz xanım adını mı özü yəni evladını qoymuş? Bəli, bəli. Bəli. Burdan salamlarımızı yetirir Solmaz xanıma. Ona görə mi Lale? Bax, çox düzgün vurdu ki, nənələrin böyük zəhməti, əziyyəti böyük olur. Çünki babaları riyaziyyatla məşğul olur. Nənə tər. Yəni evdə Tatyana nənə var. Həm uşa birləşmişik ancaq bunlar üçün. Və Solmaz xanım dünən gecə saat 4-də deyib ki, Yusifin verilişinə gedirsən. Yəni belə deyəsəydi, adətən belə söylə. Çox gözəl bir dünən. Bunlar ruletlərdirlər, nədir belə bunlar? Borucuq deyək. Biz adətən trubuçka deyirik, amma Azərbaycan dilində borular deyək. Burdan əllərinizə sağlıq, təşəkkür edirəm sizə. Yəni çox sağ olsun Solmaz xanım. Gecə 3-də yuxusuna haram qatıb bunu hazırlayıbsa, nə gözəl. Fədakar bir ana, fədakar bir nənə və evladlarını sevən bir deyərdim. Və Lalə sənin kimi bir evladı varsa, nə gözəl. Və bizim sevimli İsmail istəyirəm Kamranın bax oxumasında, müğənni kimi oxumasında. Ha, mənim anamın, yəni üzr istəyirəm Ramizə anamın böyük bir zəhməti var. Yəni çünki anam dedi ki, bu uşağın səsi var. Bu uşağı gözəl. Rauf müəllimə göstərin, qulaq assın bunun səsini. Gözəl. Yəni buradan gözəl. Da salamlayıram anamı. Götürəyim saçını Gülay. Sevimli bizim müğənnimiz, yəni tərzi, ifası, yəni xanımlığı ilə. Gülay, evdə uşağının tərbiyəsində kamil yoxsa Gülay? Ən çox mən özüm. Sən. Çünki qızım hələ körpədir, üzr istəyirəm böyüklərimizə. Yəni, baxçıya gedir. Baxçıya, da körpədir, bəs böyük uşaqdır. Yəni ki, yəni burada olan uşaqlara baxmış maşallah, yəni balacadır. Özüm tərbiyəsindən, qızımın ən çox çəkindiyi yerim mənəm. Sənə sığınır. Hə, sığınır deyəndə düzdür. Atasına da, nənələr də, yəni hamı ilə uşaq ümumiyyətcə qaynayıb qarışan Bəli. Uşaqdır. Baxçıya gedir. Baxçıdan da çox razıyam. Sağ olsunlar. Təşəkkür edirəm. Amma mən bəzi valideynlər indi Allah hamının balasını saxlasın. Mən qızımı hələ başqa məsələn rəqslə, belə filan, belə şeylərlə hələ yükləməmişəm onu. Neçə yaş? 3 yaşı var, neçə yaşı var? 6. 6 yaşı var. 6 olacaq bu. 6 olacaq. Hələ bax, yəqin sentyabrda məktəbə gedəcək, eləmi? İnşallah, gələn il məktəbə gedəcək, Allah qoysa. Amma çox pozitiv uşaqdır. Qanif qarışan uşaqdır, nə bilim belə deyib gülən uşaqdır. Ana ilə ataya bənziyir. Bacardığımız qədər, ümumiyyətcə bütün valideynlər övladlarının gələcəyi üçün çalışır, onların gələcəyi yaxşı olsun. Biz də bütün valideynlər kimi. Əlbət ki, onun yəni inkişafında hamısı oturub bax onun o deyərdim şeir öyrətməyimi, ona hansı bir testləri öyrətməyimi, rəngləri araşdırmaq, nələrsə etməkdə sən daha çox məşğul yoxsa ki, Kamil daha çox? Yox, özüm məşğul olaram, amma bağça maşallah biz indiki dövrdə elə zamanda yaşayırıq ki, indiki yəni məktəblərdə, bağçalarda bütün şəraitlər var Təbii uşaqlar ki, üçün. Qızımın getdiyi bağçada yəni rəqslər var, nə bilim, rəsmlər var, orada şahmat var, hər bir şey var orada. Yəni onların anadan nəsə keçib qıza keçməyib anadan. Musiqi doyumu var, anlaşıldı. Sulumu var, amma nə bilim, qismət. Qismət, qismət. Bizim sevimli ekspertlərimiz, iki böyük pedaqoq bura dəvət etdik. Respublikamız əməkdar, deyərdim, müəlliməsi Nəzakət xanım. Nəzakət xanım, adətən, gəlin belə bayaq mən söylədim ki, uşaqların, yəni adətən biz valideynlər hər şeyi yəni açıq etəyib. Mən də məktəbdə 10 illik yəni, pedaqoji yəni, fəaliyyətim var. Adətən hər şeyi atırlar bizim boynumuza, müəllimlər. Müəllim gedmişsə, müəllim. Və valideyn haradasa uşağın o tərbiyəsinin, tədrisinin demək olar ki, 70-80 faizini atır müəllimlərin məktəbin boynuna və 20 faiz mən atayam, anayamsa, yalnız onu maddi cəhətdən yəni, təmin edirəm və hər şey müəllimlərin boynuna. Bəs müəllimlər bu neçə yaşdan uşaqların, yəni o deyərdim, ümumiyyətlə 1-ci sinif, 20-ci sinifdən başlamalıdır. Hansı yaş dövründən daha çox onlara önəm verməlidir, onların o deyərdim, zehnin inkişafına? Təşəkkür edirəm. Siz bilirsiniz ki, bizim təhsilimiz inteqrasiya eləyibdir də. Bəli. Və biz kurikulum əsasında dərslərimizi qururuq, keçirik. Kurikulumun tələbi, qısaca, sadə dildə deyim ki, şagird sinifdə dərsini mənimsəyir, öyrənir, evə gedir. Valideynə heç nə qalmır. Müəllim uşağa tapşırıq verir yaradıcı.
tapşırıqlar. Yəni hansı mövzunu keçirsə sinifdə ona həll olunur hər şey. Bəli. Bəs biz qrup işləri təşkil eləyirik. İş formalarından istifadə edirik, üsullardan istifadə edirik mövzuya uyğun və onu həyata keçiririk. Artıq bütün tutaq ki 4-cü sinifdirsə, müəyyən bir mövzunu keçirik. Bəli. O mövzunu orada onlar obrazlı səhnələşdirirlər. Bir qrup bu səhnəni nümayiş elətdirir, ikinci qrup oradakı səhvləri eləmir. İkinci qrup. Sonra onlar özləri özlərini qiymətləndirirlər. Eyni zamanda biz 5 yaşlılara da dərs keçiririk. Hal-hazırda məktəbə qədər dövr eləmi? Bəli, bəli. Həm 5 yaşlılara, həm 4-cü siniflərə dərs deyirəm. 5 yaşlılar da çox maraqlıdır. Çünki biz həmişə 6 yaşından qəbul eləmişik. 5 yaşlılar özgə aləmdir. Mən bir söz demək istəyirəm ki, bizə 2 gündür monitorin keçirirlər 5 yaşlılarla ibarət. Doğrudan çox razı gediblər. 3 gün gəldilər. Birinci gün bir müəllimədi idi. Mən də oranın metodik müəlliməsiyə əyləşmişdim. Müəllimə bal haqqında, arı haqqında danışdı. Deyir uşaqlar, mən balı yemirəm, amma siz səhər-səhər yeyin. Ha? Uşaq dedi ki, müəllimə, ona görə boyu çıxmır da, bal yemirsiniz. Yəni demək istəyirəm ki, onların zəkası da, idraki da. Artıq uşaq valla doğulur 3 yaşından planşet əlində, telefon əlində. Artıq oradan öyrənir. Bəli. Amma mən xahiş eləyərdim ki, valideynlərdən, biraz planşetdən, telefondan uşaqları aralı tutsunlar. Çox rəngləri solğun gəlirlər. Hiss olunur ki, gec yatırlar. Yəni bunu müəllimin, mən məsəl üçün şərəfdir. Müəllim kimi, uşağın nənə kimi də, müəllim kimi də, xala kimi də qayğısına qalam. Bildiniz? Yəni bu doğrudan belə olmalıdır. Yoxsa əks təqdirdə müəllim olmarıq biz. Müəllimə danışır, solmazın yaralı yeridir. Mənim anam qoymur. Anam ha. Həm solmaz, ana qoymur mu planşetdən istifadə eləməyə? Deyir, yox. Deyir, dərslərini oxu, sonra sənə bir saatlıq eləmi? Bildiyim qədər. Yox, heç. Lalə, bu qədər. Ancaq kanikullardır. Ha, tətillərdə ana icazə verir ki, planşetin... Lalə, bu qədər sıxma uşağı, nə olar? Yo, əslində, yenə deyirəm, bizdə çox ciddi rejimdir. Zamanı budur, sən onun qarşısı aciz qalacaqsan. Yusif müəllim, yəni səmimiyyətdən söhbət gedirsə, bəli, bizdə bəli. Çox ciddi. Necə məni böyüdüblər? Eyni sistemdə də bunlar böyüyür. Yəni, mən Eldəniz müəllim kimi humanist valideyn deyiləm. Ki, yəni, bax, bizdə elə deyil. Oxumalısan qutardı. Bunun başqa bəs yolu yoxdur. Oxumalısan. Yəni, bəli. Yol seçimin yoxdur. Oxuyacaqsan. Yəni, bizdə tələb budur. Və telefon 18 yaşına kimi, daha doğrusu belə deyim, 11-ci sinifə kimi, nə vaxt ki gərəkəcək, ona kimi telefon olmaz. Planşet bayramda, tətillərdə və yaxud bazar günləri. Mən səndən xahişim bazar günləri heç olmasa. Nə bəlkə olar? Sizin xətrinizə bundan sonra yarım saat ora əlavə eləyək. Ülkər müəllimə nə deyəcək bu barədə? Buyurun. Valla, mənim evlatlarım böyüdü. Mən bu sistemdən biraz uzağam. Bəli. Hər halda mən evdə gördüyüm bizim ev tapşırıqları hamısı bu saytlarla, elektron saytlarıyla, hamısıyla oradan verilir deyə biz məcburuq. Mən bəli. Evdə evlatlarım, tüm günü planşet, kompüter, hamısı əllərində. Yəni ki, məcburdular oradan oxusunlar, öyrənsinlər. Amma artıq onlar böyüdürlər. Yəni, Lalənin evlatları kiçiydilər, ona görə Lalə arasında qadağa qoyulur. Kızın 4-cü kursu, oğlum 11-ci sinifdir. Hə, qız 4-cü kursu qutarır, oğlan da artıq 11-ci sinifdir, hazırlaşır. Bəli. Yəni, biz bu kurikulum sistemindən uzaqıq. Evdə ona görə mən məcburam. Ha tərəfə baxıram, əllərində planşet, telefon almaq da yaxşı. Olur. Nəzakət xanım, zəhmət olmasa gəlin mikrofonu verək Eldənizin oğluna. Kəmran, bax artıq sən yəni ata hələ o tərəfə gedmirsən, o tərəfə gedib görmüsən. Hə, okeanı tayır. Eləmi? Yəni janrda tamam başqa janrdır. Dəhs tamaşaçılar mən bunu birinci dəfə biləndə inanmadım. Dedim hardasa bəlkə də PR-dır, nədir? Yəni Eldəniz Zeynal hamımız xalq mahnılarının yəni mahir ifaçısı kimi oldu. Yəni tanıdığımız bir zamanda tam əkli maqnitin əks qütbləri. Yəni evlad və evdə artıq xarici musiqi, Avropa musiqisi, yəni Sting-dan, yəni Ed Sheeran-dan və yəni Elvis Presley-dən, Tom Jones-dan, Engelbert Humperdinck-dən ifa edir. Yəni bax sənin bax bu cürünə bax musiqiyə bu cür bu janrdan hardasa müraciət eləməyin. Atadan keçib onu bilirəm. Kimdən keçib sənə bu? Kimdən keçib? Yəni yoxsa özündə yəni artıq ata milli musiqimizi eşidir, dinləyirdi, ifa edirdi, mükəmməl. Amma sən də yenə də o iPad-də mi artıq oradan baxdın? Bu mahnılar mənim daha çox ruhuma inir. Nəinki bizim milli musiqi. Elə balacalıqdan elə ata bütün günü, yəni bütün gün deməyim, televizorda görəndə, milli mahnı oxuyanda filan
Çox da marağım yox idi şey, o musiqiyə. Yəni, həmişə xarici mahnılara qulaq asmışam. Bir vaxtdan sonra artıq başladım roka qulaq asmağa. Son vaxtlar hip-hop stilində mahnılara qulaq asıram. Və... və, yəni, musiqi stilinin formalaşmasında da Rauf müəllimə, Rauf Babayev, oradan salamlar göndərirəm ona. Atan deyəcək, yəni evə gələrsən, yaxşı indi. Görünədir, mənim mahnımı bəyənmirsən. İndi evə gələn deyəcək, o nə edirdin verilişdə? Ya, deməz, yəni özü bilir. O musiqiləri mənə Kamran, açığı Kamran sevdirir. O sevdir. Bu dəqiqədə mən çox vaxt deyil ki, qulaq asıram mən. Mən evdə deyir ki, Kamran o götürə qulaq asdım, mahnıları diskə yaz ver, maşında qulaq asım deyir. Gözəl, yəni hardasa bəlli olmaz, zaman gələr bir zaman. Ümumiyyətlə, onun bax, Kamranın bu cür yəni, fikrinin, əqidəsinin, yəni musiqi canını seçməsində kimin daha çox rol oldu? Yəni sadəcə sən artıq bunu təhvil verdin, Rauf müəllim... Sırf Rauf müəllim sevdirib bu, o janrı bizə. Amma hər halda musiqi olan, yəni yərdim, o həvəs... Musiqiyə də skripkadan, skripkadan da gəlib. Bəli, skripkadan da gəlib, skripkaya gedirdi bu. Skripkadan sonra Rauf müəllim də tələbəsi oldu. Yəni, baxın, çox yaxşı göstəricidir bu. Yəni, uşaq evdə, yəni genetik olaraq, irsi olaraq, yəni o istedadı ona keçdi, musiqiyə olan böyük sevgi, musiqiyə olan bir yerdən meyil. Amma artıq, yəni ortunun inkişafının artıq onun hansı tərəfə getməsi, hansı janrı seçməsi isə, artıq yenə də valideyn düzgün edir. Yəni, bəlkə də, Eldəniz, sən doğru hərəkət edirsən. Əgər sən bəlkə də Kamranı məcbur etsin, yox, sən milli musiqi ifa etməlisən, heç orada formalaşı bilməyəcəkdir. Hardasa bizim səhnədə oxuyan birsə bərbad müğənnilər sırasına qatılacaqdır. Amma nə gözəl ki, doğru etdin və artıq, yəni, oğlun, mən sənə nə hər şərait yaradıram, amma sən get öz sevdiyin janrı seç və bunu da ifa edə. Və ümid edirəm ki, Gülayın nə vaxtsa... Bilirsiniz necədir? Mən belə düşünürəm ki, uşağı çox da sərbəst yox, amma haradasa bir az onu öz seçiminə buraxmaq lazımdır. Əlbət ki, lazımdır. Yəni, Eldəni düz elədi. Mən körpə yaşlarından bu sənətə gəlmək istəyəndə, məsələn, oxumaq istəyəndə ilk müəllimim Vahid Abdullayev, Allah rəhmət eləsin, bizim çox gözəl, dəyərli xanəndəmiz. Mənim ailəm mənə dəstək olub, anam dəstək olub, anam gətirib. Ona görə sevdiyim sənət olduğu üçün mən sonuna qədər yəni, onun zəhmətini çəkməyə hazır olmuşam. Ona görə də hardasa övladı biraz məcbur eləmək yox, sən bu sənətlə məşğul olma. Yəni, təhsil təbii ki, 100% lazımdır uşağın savadı, gələcəyi. Amma sənət baxımından hardasa biraz uşağı öz seçimdə buraxmaq lazımdır. Bizdə vardır, məcbur edək, yox, mən sevdiyim, mənim istədiyim peşənin daha arxacıcı getsən yaxşı olar. Peşə seçimində artıq məcburiyyət olmaz. Bəli, mən dediyim dərs oxumaqda onu oxumalıdır. Bəli, onun o artıq məcburidir. Bəli, onun borcudur. Amma peşə seçimi, məsələn, əlavə ki, məşğuliyyətlər var. Piyaninoya gedirlər, piyanina çalırlar, rəqsə gedirlər. Bunların yaxşı. Özləri üçün qızdılar, uşaqdılar, yəni vaxt boşa itməsin. Mədəni inkişaflarına müsbət. Amma məsələn, Solmaz deyir ki, mən rəsm çəkmək istəyirəm. Allah. Mən dedim ki, yaxşı, biz rəsmi qoşarıq ora, görsək yükü çəkə bilmirsən, birini azaldarıq, yəni doğru Gülay buyurdu ki, təhsil məcburidir, amma digər tərəfdən... Seçimlər artıq uşaq sərbəst olmalıdır. Əziz tamaşaçılar, bizim söhbətimiz çox gözəl keçdi. Özümə də ləzzət edirdi. Oradan da bütün qonaqlarımız nə qədər gözəl fikirlər söylüyor və bəzilərini hətta özüm üçün kəşf edirəm bir sıra fikirləri. İndi isə böyük məmnuniyyət sizin nəzərinizə sponsorları çatdırım öz növbəsində.
Təşəkkürlər. Mükəmməl bir əsər, mükəmməl bir musiqi deyən toplusu səsləndi. Birinci mahnını Eldəniz ifa edəndə mən ürəyimdə fikirləşdim ki, Hüseyin Qadiyev sağ olsaydı, bəlkə də yəni, gəlib sənə deyərdi, halal olsun sən Eldəniz. Bunu söylərdi Eldəniz sənin ünvanına. İllərlə tanıdığım, sənətinə bələd olduğum bir deyərdim. Bir Qarabağlı balası bunu söyləmək istəyir. Qarabağlı hər hansı bir insan varsa Qarabağda hər iki nəfərdən biri ifanın səsi var, eləmi? Bəli, bəli, düzdür. Gözəl. Allah qismət eləsin. Bizim torpaqlarımız qayıtsın. İnşallah. Bütün, nə bilim, Eldənizin ən böyük konsert. O konsertin aparıcısı mən olacağım Eldəniz. İnşallah, nəsib eləsin. Və əziz tamaşaçılar, mövzudan ayrılmayaq. Deməli belə, artıq yəni, bir müddətdir ki, bütün dünyada mental aritmetika adlı bir tədris üsulu şamil olunmaqdadır. Bu da əlbət uşaqların riyazi üsulu uşaqların zeyni inkişafına müsbət təsir göstərən bir tədris üsuludur. İstərdim ki, yəni, Ülkər xanım, siz bu arada məlumat verəsiniz və bunu biz əyanı tərzdə təmaşçılarımıza göstərə bilək. Nə qədər bunun faydası var, neçə yaşından bunu etmək lazımdır? Mental aritmetika 4 yaşından 12 yaş arasında, aha, uşaqlar arasında tətbiq olunur. Hətta 13 yaşda daxil eləmək olur. 2 il, 2 il yarımlıq kursdur. Bu, elə bil ki, riyazi tez hesablama üsuludur. Gəlib Yaponiyadan özəyə Türkiyə. Artıq bir 6 ildən çoxdur da Azərbaycanda özünü göstərir və doğruldu. Burada elə bil ki, beynin sol və sağ payı eyni zamanda işləyir. Mən özür, sağ bəli, tərəf deyəsən humanitardır, sol tərəf texniki, eləmi? O vaxt belə deyirlər. Burada o kürəciklər məsələsi var, eləmi? Sağ tərəf biraz tənbəl adlandırılır, sol tərəf... Hə, o mənə aiddir, deyəsən, bəli. Sol tərəf qəbul eləyir, bəli, hesablayır. Sağ tərəf isə... O humanitar fənləri aiddir. İnformasiyanı alır, bəli, rəqəmləri indirir, aşağı qaldırır, bəli, və azaldır. Anladım. Və iki tərəf ikisi də bir yerdə işləyirlər və uşaqda bu elə bir xəyal formasında beyində artıq bir yer alır və uşaq tez hesablayır sürətlə. Yəni ki, adicə daha kalkulator adlandırılır da uşaqlar dünya, bəli, üzrə. Məktəblərdə, məsələn, 30 nəfər, 20 nəfər, 10 nəfər uşaq varsa, o sinifdə mental aritmetika ilə məşğul olan uşaq mütləq seçilir. Onda bu zeyni inkişaf etdirən ən yaxşı üsul adlandırmaq var. Ən gözəl üsullardan biri də deyənki bu riyaziyyata, həm də ədəbiyyata, tarixə, fizikaya hamısına təsir eləyir. Deməli, riyaziyyatdan başqa digər fənlərlə müsbət təsiri var. Bəli, bəli. Uşaq məsəl üçün 3 dəfəyə bir şey qamrıyırsa, aha, bu mental aritmetika ilə məşğul olan uşaq bir dəfəyə, maksimum 2 dəfəyə onu qavrayır. Deməli, əgər lalə də istəsə, öz uşağıdım ki, buna haradasa cəlb edə bilək, gec deyil, eləmi? Bəli, yox, və yaxud da gülay da istəsə. Gec deyil, yenə də deyirəm, 4 yaşından 12-13 yaşında. Uşaqda hətlə riyaziyyata, mənim kimi uşaq vaxtı, meyil olmasa belə. Olmasa da burada mara qoyadır. Keşke o vaxtlar olaydı, bəlkə aparıcı yox, yaxşı bir riyaziyyatı çıxardı məndən, valla. Yenə də gec deyil. Gec deyil. Eldəniz yaşlı aparıcı sana. Hə, yenə də gec deyil, yox. Yəni, uşaqlarda daha gözəl alınır. Uşaq beyni ax səhifədir də. Necə
yönəldirsən, elə də gedir. Burada formullar da həmin o formullarla uşaqlar başlayırlar hesablamağa. Əvvəl abakus deyilən bir hesablayıcı qurğumuz var. Onu ilə hesablanır, muncuqlardan ibarət. Sonra o artıq götürülür, barmaqlar kömək olur. Sonra barmaqlar da götürülür, artıq insan uşaq beyində, zehində onu canlandırır və hesablamağa başlayır. Biz bunu bu dəqiqə əyanı bir tərzdə göstərə bilərik bu dəqiqə. Bilərik, bilərik. Bizim burada balaca bir qızımız var. Haradadır o balaca qızımız Atom. Bizim? O xatun balamız haradadır? Və və bunu, yəni bu uşağın bu inkişafı üçün nə qədər müəyyən vaxt lazımdır? Biz biz arxayınlıq bizim uşağımızda bu mental aritmetika 4-6 yaşında uşaqlar üçün nə qədər vaxta qavrayır uşaq bu proqramı? 4-6 yaşında uşaqlar üçün bu kurs 2 il yarım müddətində özünü tamamlayır, amma 6 yaşından 12-13 yaşına qədər 2 il daha elə olur ki, 1 il 8 ay uşağın qavramağından asılıdır. Yəni hər bir uşaq bunu edə bilər və bunu müqabilində bilər, bizim bəli, uşaqlarımız bilər, bəli, bəli. Biz onda gəlin həmin balaca balanı bura. Ay gəl bura mənim gözəl qızım, gəl bura. Gəl mənim gözəl qızım. Ay Allah, gəl bura. Bizim burada bir qəşəng bir balaca bir qızımız var. Əziz tamaşaçılar. Və bu dəqiqə deməli sən adın nədir mənim gözəl? Xatundur bizim gözəl qızımızın adı. Deməli xatun neçə yaşın var sənin? 10 yaşı var. Deməli Ülkər xanım tam bu qızın artıq bu mental aritmetika ilə məşğul olmağa tam hüququ çatır. Yaxşı, xatun sən burada əyləşirsən belə və indi isə sən bunu bizim tamaşaçılarımıza bax bu yerdim burada göstərim. Göstərmək mümkün eləyə biləcəksənmi? Onda sən başla mənim gözəl qızım. Əziz tamaşaçılar, mən operatorumuzdan rica edəcəyəm əziz tamaşaçılar. Ekranda rəqəmlər çıxacaq və biz bu rəqəmləri əziz tamaşaçılar biz görəcəyik və bunları toplayacaq. Görürsə artıq burada mənim anladığım 543 var burada. Artıq xatun nə edəcək Ülkər xanım bilmirəm artıq. Yəni indi mən deyəcəyəm, yəni mənim sahəm deyil. Məktəbdə də və riyaziyyat müəllim ömür billah mənim qulağımı çəkdi. Yəni açıq etiraf edirəm ki, heç bir şey yoxdur. Deməli belə. Bu 543 nədir mənim gözəl qızım? Gəl bir də mikrofon verək. Nəzakət xan, mikrofon sizdə varmı? Deməli belə. Hə, mənim gözəl qızım, bu 543 nədir burada belə? Buradakı 543 bayaq hesabladığımız rəqəmin cavabıdır. Aha. Bəs indi bəs nə edəcəksən sən? Yenisini göstərəcəksən. Gəl başlayaq. Başlat. Aha. 81 94 34 91 99 85 89 51 Sonuç. Yaxşı. Xatun bizə də bu nə deməkdir belə? Onu hesablayırıq, cavab 624 alınır. Cavab 624 alınır, eləmi? Ay keç ki mən bunu deməyəm. Yəni mənə niyə kalkulyator vermirsiniz? 624. Yəni bunların toplamı 624 deməkdir. Bəli. Bəli. Sən bir dənə deyə bilərsən mi xatun? Gəl bir dənə deyəsən deyim. Vaxtımız hələ var bizim. Allah Allah. Mənim 48 15 70 26 32 83 40 67 sonuç 381 olmadı. Nə görə bu dəqiqə nə göstərəcək? 381. Yaxşı xatun, yaxşı. Sən indi bu belə də səndən biraz böyük olan Yusif əmi başa sal görüm. Sən bunu necə hesablayırsan bunu? Bunu əvvəl abaküsdə eləyirik. Aha. Hər mıncığın öz rəqəmi var. Ondan sonra onu əldə eləyirik. Abaküsü götürürük. Beynimizdə onu canlandırıb eləyirik. Ay, utandım mən burada. Ay, Lalə. Yaxşı, mən sənə rəqəm desəm, sən hesablaya bilərsənmi? Hə, istədiyim rəqəm eləyə bilərim də. Yəni, onluqlar olsun, eləmi? Gəl belə deyək. 23 55 14 72 85 42 11 33 Neçə? 335 Bizim əməkdaşlarım da orada hesab... Ay, mən utandım. Bizim mənim riyaziyyat müəllimim Nağır, mənim qulağımı dartmadı. Toplama çıxmalar da var, vurma da var, bölmə də var. Yəni, hər hansını bir eləyə bilər. Vurmalar da var burada. Vurmalar da var. Keçirdə bilər. Yəni, alınar mı? Yəni, bizim balamız edə bilər mi? Bəli, bəli. Xatun, keçirdə elə. Deyən, xatun, mən sənə onluqları desəm, sən vura biləcək misin? 3-2-yə vura bilərəm.
üçün ikiyə o tərzdə. Biz bu reklam fasiləsindən sonra davam edəcəyik. Açığını deyim ki, çox bir utanç hissi keçirdim bu dəqiqə. Amma deyirlər mən normaldır. İndi ki onsuz da indi bu uşaqlar indi deyirlər. Bu yeni bir 20-ci əsrin uşaqlarıdır vallahi. Bizimkilər də inşallah o tərzdə olarlar. Hazır gəlin bağlanan reklama. Mən bu yaşda bunu da gördüm. Reklamlar gəlsin. Və əziz tamaşaçılar verilişi davam edir. Əla Kamran. Əla, bir də əla. Yəni doğrudan da sevinmək lazımdır ki, yeni-yeni səslər gəlir. Mən onda sualım onda biraz ataya olacaqdı. Eldəniz, sən istəmirsən irəliləyən illərin birində o səs ora getsin. Bu yaxınlarda Türkiyə, əvvəl ora, sonra da oradan. Üsməlim, bu yaxınlarda elə Kamran Moskvadan qayıdıb, Moskvada konkursdan gəlib, müsabiqədən gəlib. Özü desin. Moskvada Vavesi Golos müsabiqəsi keçirilirdi. Aha. Beynəlxalq müsabiqə 8 ölkənin iştirakı, əsas SNQ ölkələrin iştirak etdiyi bir yarışma oldu. Yəni 12 noyabrdan efirdə olacaq. Azərbaycandan komanda ilə getmişdi. Çox gözəl çıxışlarla da gəldi. Mir televiziyasından 12 noyabrdan yeni ilə kimi veriləcək. Bu da musiqi müsabiqəsi. Bəli, bəli, bəli. Münsiflər kimlər idi orada? Münsiflər, yəni orada gecələr keçirilirdi. Alek Qazmanov gecəsi olurdu. Dmitri Malikov gecəsi olurdu. Baygal İstirkibayev. Gör kimlər olurdu. Bəli. Yaxşı müsabiqə, yaxşı da çıxış ediblər. Və İnşallah yəqin ki, bir ilə ya da iki ilə o səs Türkiyədə istərdim görüm onu. Çünki bu dəqiqə bir Azərbaycanlı balası, bu dəqiqə orada bütün Türkiyəni şoka baxmışsınız da, bütün Türkiyə iflic vəziyyətdədir onun səsi. O nazəndə sevgim, mən burada, mən kövrəlmişdim o nazəndə sevgimi oxuyanda da. Bu dəqiqə bütün Türkiyə ona, biz mən də Instagramda yazdım ona, yazdım sənə halal olsun Azərbaycanlı balası. Ürəyimiz fəxrlə vurur, yəni bu evladlarımızı görəndə.
Bu da göstərir ki, Azərbaycanda yeni-yeni səslər gəlir. Yeni-yeni səslər və zaman gələcək. Eldən əzini, sən də yaşadın olacaq, Gülay, sən də yaşadın olacaq, amma artıq estafet... Gülay qozalmayacaq. Yox, siz yaxşı qozalmayacaqsınız. Estafet verilir yavaş-yavaş, bəli. Hörmətli pedagoglarımız, baxın, 6 yaşdan sonra bəs nə etmək lazımdır? Əgər bu mental aritmetikada, Nəzakət xanım, bax sizə müraciət edirəm. Kamran, lütfən mikrofonu gələn Nəzakət xanımı verək. Bəs, yox, Nəzakət xanım. Məktəbdə hansı vasitədən istifadə eləmək lazımdır bu uşaqların zihni inkişafına görə? Tək pedaqoji, yəni müəllimin diktəsindən başqa burada texniki avadanlıq falan bunlar lazımdırmı, önəmlidirmi? Siz bilirsiniz ki, indi 21-ci əsrdir. Bəli. Dərslər yeni texnologiyalarla, yəni kompüterlə ondan istifadə olunur. Və uşaqlar, mən sıravi məktəb müəlliməsiyəm də, yəni tanınmış məktəb deyil, amma İbtidai sinif müəllim, ən çətin. Bəli, yəni biz... Deyir ki, Məhəmməd Peyğəmbər deyir ki, o vaxt üçün. Deyib ki, insanlar üç istiqamətdə inkişaf eləməlidir. Təlim, tərbiyə, bir də niyyət. Niyyət indiki dövrümüzdə məqsəddir. Məqsəd düzgün qoyuldusa, onda yüksək təhsildən söhbət gedər. İldə, ilin tədris ilində, yəni tədrisin keyfiyyəti ili kimi elan olunur. Mən deyərdim ki, elə biz islahatlar gedən dövründən təhsilimizin keyfiyyətinə xidmət edirik. Təhsildə keyfiyyət, bəyək xanımlar dedilər, mən istəyirəm əlaqəli danışam ki, yəni uşaq öz istəyi ilə təhsil artıq bu dövr o dövr deyil. Hər şey inkişaf eləyib, texnologiya əsridir, 21-ci əsr. Və uşaqlar, müəllim bir pillə, iki pillə şagirddən yuxarı sinif şagirdlərindən yuxarı olmalıdır. İnternetdən hər şeyi götürürlər, öyrənirlər. Müəllim daima axtarışda olur ki, mən necə eləyim ki, mənim dərsim maraqlı olsun. Və o seçim dediniz, seçimi biz məktəbdə elə bir şərait yaratmışıq ki, bizim dövrümüzdə heç bizim valideynlərimiz öz hüquqlarını bilmirdilər. 1999-cu ildə Norveç Qaşqınlar Şurası burada treninglər təşkil eləmişdi. Nəinki qaşqın məktəblərində, eyni zamanda bizim adi məktəblərimizdə də insan hüquqları, uşaq hüquqları tədris olunurdu. 17 ildir mən təlimçiyəm və bizim Azərbaycanın dilbər köşələrində də, universitetlərdə də, institutlarda da iştirak eləmişəm. Sözümü ona gətirirəm ki, iştirakımdan söhbət getmir. Bu hüquqlar var. Bu hüquqları uşaqlar çox gözəl bilirlər. Və uşaq hüququn bildikdə seçimi də düzgün təyin eləyir. Lakin uşaqlar bizim özümüzün tərbiyəmiz var axı. Bizim özümüzün... Dəyərlərimiz var. Bu dəyərlərdən çıxmamaq şərti ilə uşağa məsəl üçün izah eləyirik, sənin hüquqların var, təhsil almaq, istirahət, fikrini ifadə eləmək. Amma bu o deyil ki, sən tutaq ki, cəzalanmısan, valideyn üzünə ağ olasan ki, mənim hüquqlarım var. Yəni, bunun da öz yeri var. Məktəb o cür inkişaf eləyibdir və dövran zaman dəyişib. Dərsliklər dəyişib, məzmun dəyişib. Məzmun dəyişəndə məqsəd də dəyişir. Yəni, mən nəyi öyrədirəm? Bu bizim məzmunumuzdur da. Necə öyrədirəm? Bu mənim məqsədimdir. Və orada öyrədici mühit, öyrədici mühitə də bax bu yeni texnologiyalar. Müəllimin peşəkarlığından asılıdır ki, gözəl açılasın dərsləri. Onun zeyninə, məsəl üçün, adicə şeir deyil. Uşaq şeiri əzbərlədi, amma onun mahiyyətin başa düşmədi. Bax, dünən yox sırağı gün əsgər marşı şeir kimi verilib də. Marş verəli Azərbaycan əsgəri. Vətən məni yetişdirdi bu ellərə, yolladı. Bəli. Bu, mən məsələn, uşaq bunu... Özdə o qədər öyrəşiblər ki, onu mahnı kimi deyirlər. Deyirəm, yox, şeir kimidir. Amma hər birimiz Cavanşir Quliyevin o bu əsərini mahnı kimi bilirik. Sözləri də Ələhəyəddin Süleymanovdur. Adın ola bilər, səhv deyirəm. Demək, uşaqlar iki kolona düzüldülər. Məktəbin yuxarı tərəf koridorundan bu başına qədər. Bayraq da əllərində. Nə gözəl. Onu oxumağa başladılar. O marşı mən sevirəm.
Amma o marşı Türkiyədən bir söz filmi var. Orada əskərləri tuturlar, əlləri bağlı. Bunlara nə qədər işgəncə verirlər. Bizim bu mahnının, bu marşı necə gözəl ifa edirlər. Buna diqqətlə qulaq asan insan vətənin sevər, torpağın sevər. Mənim ürəyim doludu, üzr istəyirəm, birdən çox danışaram. Estağfurullah, buyurun. Xoş, adicə, Türkiyədə toylara baxanda neçə dənə Türk bayrağı bəli, gəlir ora. Mən arzu edərdim ki, bizdə, bax, siz orada bizdə olursunuz. Bizdə də var, bizdə də edirlər. Bəli, Azərbaycan üçün əli bayrağı və gəlir mərasim zalına. Demək, ancaq idrakdan təbii ki, uşaqlar hafizəyə əsaslanırlar da, şeiri əzbəri illər. Biz ənənəvi təlimə də əsaslanırıq. Müasir dövrdə isə uşaq məntiqə, yaradıcı təfəkkürə, tənqidi təfəkkürə malikdirlər. Dərsi izah eləyəndə artıq uşaq ona məntiqi cəhətdən yanaşır. Bu da biz müəllimlərin zəhmətinin bəhrəsidir. Anlaşıldı. Doğrudan da belədir bu. Yəni, bu da uşaqlarımızın artıq 21-ci əsrdə yəni, nə qədər inkişaf etməsi deməkdir. Çünki bu dəqiqə məktəblər tədris də başqa cürdür, təlim də başqa cürdür. Və deyərdim ki, mən hərdən Aylalə nəvəmin kitabını açıram, deyirəm ki, ondan dərs soruşacağım. O dəqiqə də bağlayıram, deyirəm, yox, mənlik deyil. Ya mənlikdir. Mən bir söz deyim. Valla. Açan kimi bağlayıram. Yox. Deyirəm, sonra sən oyuna, sonra sənlə məşğul olarıq. Müəlliməyə qulaq astıqca insan həm də psixoloji belə sakitçilik yaradır bəli, özündə. Mən valla belə müəllimələrə öz övladımı gözü yumulu həvalə eləyə bilərəm. Əlbət ki. Çox sağ olun. Allah sizlərə ömür versin. Buyur. Uşağı üzr istəyirəm. Mənim övladlarım həmişə deyir ki, sən elə gecə gündüz uşaqları fikirləşirsən. Şair durur. Dövlətimizin əməkdar istəyirəm. Şair durur gecə şeir yazır. Mən də hərdən yazıram ha. Tapmacalar da yazıram. Amma mənim yuxum qaçanda mən ancaq uşaqları fikirləşirəm. Mən sabah hansı yeniliyi eləməliyəm ki, maraq oyatmalıyam ki, uşaq orada debat eləyir, debat. Dururlar üz-üzə, məsəl üçün. Ona mən özüm zövq alıram. Bu nədir? Gələcəyin həm naziridir, həm prokurorudur, həm fəhləsidir. Mən deyirəm, biz kafel düzənləri əllə, çırağla axtarıq. Bəli. Onun üçün də peşəkar sənətkar olmalıdır insan. Əlbət ki, Lalə nəsin? Lalə, buyur, nəsə deyəcəyin? Müəlliməyə cansağlıq arzularım bütün müəllimələrimizin əllərindən öpürəm. Özüm həmişə təməl axı bünövrədən, ibtidai sinif müəllimələrini haqlısı, burada bəli, unutmaq lazımdır. Çünki bünövrəmizi onlar qoyurlar əlbət bizim. Ki. Necə qoysalar onun da üzərində, bəzən bizdə evdə nəyin üstündə anlaşılmazlıq olur. İndi müəllimələr uşaqlarla çox həm də dosyana münasibət. Əlbət ki, belə lazımdır. Bəli, əməkdaşlıq eləyirlər. Artıq dostlaşıblar həm müəllimə kimi. Mən deyirəm ki, yox, müəllimə sizə nə qədər dostlaşsa da ana səmim, müəllimə müəllimədir. Müəllimənin zəhmi olmalıdır. Uşaq haradasa müəllimədən azacıq da olsa çəkinməlidir. Mən deyəsəm çox geri düşün. Çəkinməlidir biraz. Bəli, çəkinməlidir. Qorxmaq yox, indi o qaldı 20-ci əsrdə biz oxuyanlar. Mən üzr istəyirəm. O müəllimin özündən asılıdır. Əgər müəllim uşaq yanında üzr istəyirəm, ağzına bir konfet ya nəsə. Bəli, o artıq hörmətsizlikdir. Uşaq görməməlidir bunları. Amma bu dövr tələb eləyir ki, müəllim uşaqla əməkdaşlıq eləsin, ünsiyyət qursun. Ona ana məhəbbəti, qayğısı göstərsin ki, o çəkinmədən, bizim dövrümüzdə Yusuf müəllim, biz çəkinirdik. Of, of, qorxurdu. Mən bir müəllim ümumiyyətlə yatır, yemək yiyir. Yəni, yox, mən ibtidai sinif müəllimdən qorxmuşam. Hər birimiz qorxmuşuq. Çox və ona ilahi bir qüvvə kimi baxırıq. Bildiklərim də yadımdan çıxır. Amma 5-ci sinifdən sonra mənə alaçı olmuşam. Müəllimə belə eləyir, yəni o dərəcə müəllimə. Amma indi dost kimidirlər. Müəllim ancaq sinifdə görürük. Müəllim, bu arada mən üzr istəyirəm. Elə Kamranın təhsil aldığı, üzr istəyirəm, balaca qızımın təhsil aldığı, Ramizənin təhsil aldığı 138 ailə məktəbə buradan salamlarımı deyirəm. Yüksək səviyyədə dərslik var orada, dərs keçirir. Bəli, Mirfaiq müəllim başlıq olmaqla bütün müəllim heyətinə təşəkkürümü bildirirəm. Kamranın bütün müəllim kollektivinə, sinif rəhbərinə, hamısına buradan salamlarımızı yetiririk. Və bu salam təşəkkürdən sonra biz Gülayın ifasını eşitmək istərdik. Gülay, canlı bir ifa olsun. Rica edirəm, mikrofon orada. Canlı bir ifa istəyirəm. Biz ansambl buradadır. Peşəkar ansambl əllərinizə hər zaman tədbirlərdə, toy mərasimlərdə, məclislərdə müşahidə edirlər. Hazırsınızsa biz başlaya bilərik. Buyurun uşaqlar. Buyurun. Buyur Gülay. Kimler geldi?
gözlerin, gözlerin her gün sevgilim ben sana canan demeyim, mesne deyim, ne deyim, ne deyim, ay ama mesne deyim, ne deyim, ne deyim, düşleri canıma vurman vermeyim, mesne deyim, ne deyim, ne deyim, mesne deyim, ne deyim, ne fasiləsindən sonra verilişimi davam etdirdim. Mənim sualım Ülkər xanım olacaq. Ülkər xanım, Ülkər müəllimə deyəkdən. Deməli, biz bu balaca gözəl balamız, xatun balamızın, o deyərdim, əyləşərək beləcə notebook qarşısında o hesablamalardan sonra belə qənaəti gəlmək olar ki, Ülkər balamız gələcəkdə o, deyərdim, artıq texniki fənn üzrə puxtələşir. Yəni, burada biraz humanitar fənn ikinci plana keçmir. Yəni, mental aritmetika biraz bizim balalarımızı daha çox texniki fənnə yönəldir. Nəinki humanitar. Belədirmi? Yəni, gəlin, bu barədə açıqlama verək tamaşılarımıza. Mental aritmetika düzdür. Texniki fənnləri öndə aparır. Yəni, artıq biologiya, tarix, coğrafiya... Yox, amma xeyir. Amma digər fənlərə də təkan verir. Yəni, uşaq riyaziyyatla bərabər o biri fənləri də tez qavrayır. Uşağın fikir dağınıqlığını götürür. Yəni, yenə də deyirəm, uşaq, o biri uşaq üç dəfəyə oxuyursa, bu uşaq bir dəfəyə axır, onu anlayır. Öndə gedən uşaqlardan biri olur da, yəni, belə deyək. Bu artıq inkişaf deməkdir. İnkişaf, bəli. Riyaziyyat bütün elmlərin açarıdır. Biz məktəbdə dərsimizi keçəndə elə keçir. Riyaziyyat bütün elmlərin açarıdır, ona görə də. Yəni, mental aritmetika, yəni bütün fənlərə təkandır. Və bunun da müqabilində, yəni bizim xatun balamız... Yəni, nəinki tez hesablamaq, sürətli hesablamaq. Yəni, o biri fənlərdə tez qavramağa bir vasitəçidir, belə deyək. Sanki bir yol açır, yəni digər fənlərində daha çox dərk olunmasına, qavranmasına çox yaxşıdır. Bundan istifadə etmək və hər bir uşağı da buna cəlb etmək artıq valideyn öz seçimidir. Uşağın zihni inkişafını nə qədər onun fərqindədirsə. Valideynlərimiz tənbəl olmasın, biraz uşağa vaxt ayırsınlar, biraz uşağa fədakarlıq eləsinlər ki, uşaqlarının gələcəyi, yəni... Necə deyək, gələcəkləri olsun da uşaqlarımızın, belə deyək. Anlaşıldı. Nəzakət xanım, Respublikamızın əməkdar müəllimisiniz. Yaxşı, bax, Gülayın da evdə balaca qızı var, Eldənizin də evdə balaca iki evladı və Lali Azərtaşın da, yəni qarşınızda kiçik qızı. Onların yaxşı zeyni inkişafı üçün ilkin mərhələdə nə məsələ görərdiniz ki, gələcəkdə zəhmət olsun, nələr etsinlər ilkin mərhələdə və daha sonra isə bəlkə bəlli olmaz, bəlkə sonradan Lali də bir qərara gəldi, mental arifmetik elə evladını məşğul etdirər və yaxud Gülay da bu qənaətə gələ bilər. Mən belə tövsiyə edərdim ki, uşaqlara maraqlı, diqqəti cəlb edən kitablar almalısınız. Həm rəngsiz, yəni rəngləmək üçün, həm də ki, təbiət, insan, ailə və uşağa suallarını həməşə cavablandırın. Ananın vaxtı yoxdur, get birəzdən, get orada oyuna gəlirəm, yox. Uşaq həmişə, ümumiyyətlə, 3 yaşından uşaq oyunları daha çox sevir. Uşağınla oyuncaqlar alırsınız, gəlinciklər, ayılar. Səhnəcik qurmalısınız. Keçirsiniz o divanın arxasına, özünüz görsənmirsiniz və oradan uşağın nitqi daha gözəl inkişaf edir. Gələcəkdə deyirik ki, birdən biri yaxşı danışa bilmir. Tələfsü pisdir, nitqi pisdir, utanır, sıxılır. Əvvəllər deyirdik ki, Rus bölməsinin uşaqları Azərbaycan bölməsinin uşaqlarından daha aktivdirlər. Amma indi elə deyil. Çünki, yenə deyirəm, qayıdıram ona ki, müəllim sinifdə dərsi mənimsədir, uşaqları evə göndərir. Müəllim həyata bütün peşələrdən insanlar necə deyim, göndərir, yaradır. Amma ki,
özü də aktyora çevrilir. Yəni, müəllim özü hər bir şeyi necə şagirdə sevdirirsə, valideyn də. Valideyn, yəni ailə, məktəb, bağça, vəhdətdir. Və 5 yaşlılar, indi sizin də qızınız 5 yaşındadır da, bunlar elə bil birinci sinifin təməl daşıdır. Birinci sinifin, necə deyim, istiqamətidir. Əgər indi yaxşı mənimsəsə, nəyisə öyrənsə, amma uşaqlara bəzi valideynlər belə eləyib, bir sözü qoyub, öbürünə qaçıram. Yaz, çünki orada var iki sətir yazmaq, nəyisə yazmaq, rəyləmək. Onu məcbur eləmək lazım deyil. Onların körpə barmaqlarının qığırdaqları hələ zəifdir. Bir sıra, iki dənə, bir yazır, dayanır. Yəni, yormaq olmaz. Amma uşağın bütün suallarına cavab vermək lazımdır. Əlbət ki. Və ətrafda, ətraf mühit böyük rol oynayır. Ətrafda gəzəndə, təbiət haqqında, ətrafda nə onu maraqlandırır, geniş məlumat verməlisiniz. İmkan olduğu qədər. Bəli. Buyur, Lalə, buyur. Müəllimənin sözünə qüvvət. Yəni, burada biz hamımız cəmləşib, cəmiyyətə layiqli evladlar. Mən yadımdadır, biz Buzovnada yaşayırdıq, bağ evimiz. Mərdəkana o vaxt axı telefon zəngləri üçün xüsusi gedirdik. Mənim bibim, burdan salamlayıram, yol boyu mənə şeirlər deyirdi, Allah, öyrədirdi. Allah. Bugün də, yaxın günlərdə, keçən ay bir şeir üstündə, müəllif üstündə biz mübahisə elədik. Mən deyirəm, bu Məmməd Arazın şeiridir. Çünki mən uşaqlıqdan yadımdadır. Bibim bunu mənə öyrədirdi. Və axırda mən belə dünyanın nəyindən küsüm. Bilirsən o şeirini? Əlbəttə. Deyə bilərsən mi? Çox rica edirəm səndən. Çox rica edirəm. Bir cümlə deyim. Buyur, da. Buyur. Yaşın. Buyur. Əsas, yəni orada ən sevdiyim Çiftlik yeri orasıdır ki, deyir ki, iti bazarında atından baha. Mən belə dünyanın nəyindən küsüm. Allah. Ayağı altına qoyanlar başının altına qumbara qoydu. Nadanlar dünyanı qumara qoydu. Mən belə dünyanın nəyindən küsüm. Yəni demək istəyirəm ki, gəlin hamımız birləşək. Burada bibinin də, nənənin də, babanın da, dayənin də, sürücünün də. Yəni biz məsələn özümüz sırf ailəvi işlədiyimiz üçün bu iki uşaq. Mən deyirəm iki əsgər böyüdürəm. Nə olsun qız uşağıdır. Allah, Allah. Mən vətənim üçün iki evlad böyüdürəm və hər zaman deyirəm bu balalar biz ananın, atanın şah əsəridir. Evlad bizim şah əsərimizdir. Gəlin cəmiyyət üçün layiqli şah əsərlər yazaq ki, illərlə istifadə olsun. Heç bir bilirsinizmi bizim Solmaz balamızda şeir bilirmi? Hansı dildə istəyirsə desin, bilirmi? Solmaz, məsələn, bugün rus dilində. Bir Azərbaycan dilində bilirsən mi Solmaz nəsə? Bilir şeir. Rus bölməsində oxuduğu üçün. A, ona görə bilmir. Ноябр. Есть осенью первоначальная, короткая, но зимняя пора. Весь день стоят как бы хрустальные и лучезарные вечера. Gerisini sonra deyər, yəni dərsliyidir bu. Çox sağ olun. Gəlin birləşək cəmiyyət üçün. Mən hamıza təşəkkürümü bildirmək istəyirəm. Ülkər xanım, sizə dərin təşəkkür bildirmək istəyirəm. Bizim balaca balamıza, Lalə, sənə təşəkkür edirəm. Solmaz qızımıza, Gülay, təşəkkür edirəm sizə bir daha. Eldənizə dərin təşəkkürlər. Kamran, mükəmməl idi. Nəzakət xanım, sizə təşəkkürlər. Ən böyük təşəkkürüm əziz tamaşaçılar sizədir. Siz var olun ki, biz də sizə xidmət edək. Sizə hər zaman bu yükü verilişdən nəsə faydalı olduqsa, demək, əməyimiz heçə gedmədi. Sağ olun, salamat qalın. Ən sonunda bir canlı ifa ilə bugünkü ondan sonra sona çatır. Sabah daha bir canlı ifalarla böyük bir söhbətimiz olacaq. Böyük bir verilişimiz mütləq baş verəcək. Sağ olun, salamat qalın. Shut up!